Atası oğlunun itkin düşməsini bilirmi? Bəli, bilir, bilir Xoşqədəm xanım. Bəs niyə görə gəlib oğlunu axtarmır? O sadəcə o işləyir, çoban işləyir Xoşqədəm xanım. Ona görə buraxmırlar. O da elə çalışır. Oğlunuz sizi harda işləmək üçün sizə təklif vermişdi ki, gəl sizə gedək bərabər ana işləyək? Deyir ki, ana, hamı işləyir, hamı mənə deyir ki, gedək ki, ana, sən də işlə, iş var. Harda işlə? Bilmirəm, Xoşqədəm xanım. Çoban mı işlə, dağda mı, fermada mı, harda mı? Demədi o mənə, dedi ana, uşaqlar deyir ki, gedək iş var, işləyək. Nə vaxt dedi, axırıncı dəfə nə vaxt dedi? Elə ayın 30-u, bu... İtmədən öncə? Bəli. May ayının 30-31-i? Bəli, bəli. Dedi ki, ana, gedək işləyək, nə olar? Dedim ki, ana, sən də yəni hələ uşaqsan. O atası biraz əsabı xəstədir, Xoşqədəm xanım. Onun ilə də bir də keçən getdi, eləntinə getdi o. Mən Bakıda xəstəxana dedim. Dedi, ana, gedirəm atamı yəni. Getdi atası yəni, mən xəstəxanda onda. Sonra işdim ki, İsmaili pozitə ki, bəs atası deyib ki, uşaq yoxdur, itkin düşüb. Aa, uşaq bir dəfə atanın yanından yola çıxıbdır. Bəli, gedib, o da dalaşıb ki, kənan, nə bilim, nə isə olsun da problemlər atası ilə olub. Çıxıb evdən qaçmışdı Xoşqədəm xanım. Sonra mən Bakıda xəstəxanda onda dedilər ki, bəs oğlun itib atası belədir. Dedim, valla, mən məlumatım yoxdur. Çünki evdə qoyub getmişəm də. Mən ikinci günü idi, Xoşqədəm xanım. Sonra xəstəxanadan çıxdın, getdin, tapdın mı uşağı? Bəli, polis... Kənanın atası Nurəddin kişi telefon xəttindədir. Xoş gördük sizi. Daha öncə də sizin yanınızdan qaçıb, hə, Kənan? Kənan dekabr ayı qaçdı. Bir həftən sonra anası Bakıdan bu qızın yanına getmişdi. Mənim qızım yox, o... O birinci şeyin yoldaşına olan kızın yanından tapıp geçmişmiş. Oradan o şey başına polisler tapıştı. Oradan tapıla getirirler. Ondan sonra anası sakladı. Hoşçakalın. Hastanede dedi ki ben işlemez diyeyim. Ben evde döv. Anam incidir. Ben belirleyeyim. Anası bana boşanırsa da bunlar etkinlikte açıyorlar. Bu şarkı etkinlikte tam bozulmuştu. Aynı bir günü anası zəng elədi ki, oğlum Rəhim mənə zəng elədi ki, ata, kəmər 860 manatı götürüb evdən qaçır. Mən də sonra vəsir edəm. Götürüb evdən? Evdən bu götürüb qaçır, yoxdur. Biz onu döyməmişik, qətiyənlərim. Burası o işə görə bu 3-4 dəfə də belə qaçıb ki, işləmək istəyirəm. O düzdür. Mən evdə atam inək vermişdi, mənə mal vermişdi ki, da sağın yiyin. O da gəldi, qısır çıxdı, dedim ki, satın bunu, təzədən balalı nəyəm ki, körp uşaqlı evdir də, mən alın təzə qoyaq yerə. Bu dedi ki, ana, mən işləyim, onun üstünü düzəldə bir inək alaq. Sonra gəldi ki, ana, mən nə olar, inək satırlar kətdə, gedək inək alaq. Deməli, gəldi, sonra pulu götürüb gedib. Ayın biri günü idi, həmən günü idi, səhər-səhər, gördüm ki, yoxdur. Mitri qaldırdım ki, yox, bəlkə qanatında, görürüm yoxdur. Hər nəysə də yoxdur. Qaşlıqımı çevir, görürüm ki, qaşlıqım dağılıb, sunkama, sunkama. Baxdım, görürüm ki, 640 manat bir olmuşdu, 280 manat da bir.